Naxçıvan Dövlət Universitetinin rəsmi internet saytı müasir proqram təminatı və tərtib olunmuş alqoritm əsasında yenidən hazırlanaraq istifadəyə verilib. Bu münasibətlə keçirilən təqdimat mərasimində çıxış edən universitetin rektoru Elbrus İsayev qeyd edib ki, yenilənmiş saytın əsas məqsədi müasir iş prinsiplərinin və innovativ yeniliklərin tətbiqi, rabitə və internet xidmətləri sahəsində fəaliyyəti gücləndirmək, kütləvi informasiya vasitələri ilə əlaqələrin daha dinamik və operativ şəkildə qurulmasını təmin etməkdir. Bildirilib ki, həm funksionallıq, həm də dizayn baxımından müasir tələblərə uyğunlaşdırılan saytda elektron xidmətlərin həcmi genişləndirilib, funksionallığı artırılıb və yeni modullar əlavə edilib. Həmçinin saytın mobil versiyası da hazırlanıb. Rektor diqqətə çatdırıb ki, saytın gələcəkdə rus və ingilis dili versiyalarının da yenilənməsi üzərində iş aparılır. Universitetin informasiya kommunikasiya texnologiyaları və elektron təhsil şöbəsinin müdiri Hüseyin Əskərli sayt haqqında məlumat verərək qeyd edib ki, yeni sayt universitet haqqında administrasiya, elm və təhsil, elmi əsərlər jurnalı, sosial mədəni mühit, tələbə təşkilatları, bizimlə əlaqə və digər bölmələrdən və ümumilikdə 120 səhifədən ibarətdir. İstifadəçilər əsas səhifədə universitetin ilkin qısa təsviri, virtual səyahət bölməsi vasitəsilə isə universitetlə əyani tanış ola bilərlər. Xəbərlər və elanlar bölməsində universitetdə keçirilən tədbirlərə dair xəbərləri izləmək mümkündür. Vurğulanıb ki, saytda eyni zamanda universitetin daxili elektron sənəd dövriyyəsi sistemi, universitetin elektron kitabxanası, dərs, imtahan və digər elektron cədvəlləri əks etdirən e-cədvəl web tətbiqi və elektron təhsil sistemi portalına birbaşa keçid imkanı və elektron poç bölməsi yaradılıb. Saytın rektora müraciət bölməsində istifadəçilər ərizə formasını doldurmaqla birbaşa rəhbərliyə öz müraciətlərini ünvanlaya bilərlər. Diqqətə çatdırılıb ki, saytda ilk dəfə yaradılan onlayn sənəd qəbulu bölməsində Naxçıvan Dövlət Universitetinin tələbəsi adını qazanmış istənilən abituriyent universitetə gəlmədən onlayn qeydiyyatdan keçə bilər. İmtahan nəticələri bölməsi vasitəsilə tələbələr istənilən yerdən sayta daxil olaraq imtahan nəticələri barədə məlumatı əldə edə bilərlər. Saytda universitetin elmi əsərlər jurnalı üçün ayrıca səhifə hazırlanıb və keçid verilib. Universitetin sosial şəbəkələrdəki səhifələrində keçidlər də yer alıb ki, bu da saytdan istifadə edənlərin sayının artmasında mühüm əhəmiyyətə malikdir. Məzunlarla əlaqələrin gücləndirilməsi məqsədilə məzun anketi bölməsində Naxçıvan Dövlət Universitetini bitirən məzunlar qeydiyyat formasını dolduraraq universitetin elektron məzun bankının formalaşdırılmasında iştirak edə bilər. Təqdimatda o da diqqətə çatdırılıb ki, mövcud resurslardan istifadə edərək sayt üçün hosting server qurulub. Bu isə o deməkdir ki, artıq universitet özü müxtəlif qurumlara məxsus web saytlar üçün hosting şirkətini əvəz edə bilər. Qeyd edilib ki, yeni serverin və saytın təhlükəsizliyi tam şəkildə təmin olunub, sayt üçün təhlükəsizlik sertifikatı yüklənib. Səidə Əliyeva, Nurlan Əhmədova, xəbərlər.